Qaxda yol nəqliyyat hadisəsi baş verib. İdarə etmədən çıxan avtomobil ağaca çırpılaraq yanıb və nəticədə sürücü xəsarət alıb. Hadisə ötən gün səhər saatlarında Qorağan Qax avtomobil yolunun 10-cu kilometrliyində rayonun Əmircan kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Qax rayon Marsan kənd sakini 61 yaşlı Şahid Əliyev idarə etdiyi minik avtomobil ilə Qax istiqamətində hərəkətdə olarkən İdarə etməni itirib və maşın yol kənarındakı qoz ağacına çırpılıb. Zərbənin gücündən avtomobil yanmağa başlayıb. Hadisə yerinə Qax dövlət yanğında mühafizə hissəsinin yanğın söndürən maşın və şəxsi heyəti cəlb olunub. Yanğın nəticəsində avtomobil tamamilə yanaraq yararsız vəziyyətə düşüb. Qəza nəticəsində 61 yaşlı Şahid Əliyev aldığı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə xəstəyə döş qəfəsinin küt travması diaqnozu qoyulub və müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Qax.